Hər vaxtınız xeyir YouTube kanalı izləyicilərimiz. Hal-hazırda biz Masazır qəsəbəsində Qurtuluş yaşayış kompleksinə yaxın bir yerdə belə bir gözəl, 6 otaqdan ibarət, 3 sotda tikilmiş, tam keyfiyyətlə tikilmiş həyət evi təqdim edirəm sizə. Həyət evin qiyməti ilə bağlı məlumat videonun sonunda deyiləcək, ona görə izləməyə tövsiyə edərdim. Təmirə aid tamamlanma işləri gedir. Görünən işlə göz qabağındadır. Çox mükəmməl, gözəl dizaynla tikilmiş bir həyət evidir. Yerdən kürsülüdür. 3 sotdadır. Sənədlərimiz qaydasında, yəni çıxarışımız var. Lazım olsa ipoteka ilə əldə etmək mümkündür. Və bu hissəsi gördüyünüz kimi kürsülüdür və əlavə bu hissəsində də gördünüz ki, meyvə ağacı var. Belə bir dənə meyvə ağacı burdadır, bir dənə meyvə ağacı ordadır. Orada da ayrıca pult darvaza qoyulub və bir dənə əl qapısı qoyulacaq. Geniş həyəti var. Tamamlanır, yekun işlər gedir. Üzü də belə qabantik daşlardan üzlənilib. Və keçirəm bu həyətin bu hissəsində şərhi göstəriyim. Burada belə bir zilzəmipsi var. Və belə zilzəmidir. Və bu da monolitdir. Kürsüdən sonra monolitdir, mərtəbə arasında monolit betondur. Tam qoşa daşla tikilmiş bir evdir. Tam keyfiyyətlə tikilmiş bir evdir. Evin arxasında belə keçmə yerdi var. Slanıb, rənglənib, tam hazırdır. Yan əhatəsi tam yaşayışdır. Əsas prospekt yoluna da çox yaxındır. Qurtuluş kompleksinə də yaxındır. Yaxınlığında məktəb, bağça, Əcəm metrosuna gedən marşrut, hər bir şərait olan bir yerdədir. Ən əsası da bütün kommunalı var. Qaz, su, işıq, kanalizasiyası var. Döşəmə də gördüyünüz kimi tamet daşından üzlənilib. 3 sotda olması öz-özün deyir. Və belə bir evin üz görünüşüdür. 2-ci mərtəbədə açıq ivanı var. Keçirəm evin içini göstərim. Və göstərməmişəm. Son bir məlumat verim. Ev 10-un 13 metrəyə tikilib. Ev 2 mərtəbədir, 6 otaqdır. Çöldən çölə 260 kvadratdır. Və ən əsası da bu da monolit betondur, o da betondur, tam şəkildə betondur. Damı da kerapi çəkirdir. Burdan həyəti sonda hissə göstərim. Put darvazası, əlqapısı qoyulub, yol asfaltdan təhvil veriləcək. Giriş hissədə hal-hazırda geniş təhlizə var dəşəmə granitdə 6 tamm istipoldur, pləkan mərmərdir, ikinci martibə qalxan pləkan. Və, və keçirəm bu qoşa qapon arxasında sizlərə böyük bir qonaq otağını göstərəcəm. Belə geniş, şixli qonaq otağıdır. Ümumi hesablan, tək qonaq otağın özü 40 kvadratə yaxındır. Döşəmə laminatdır. Tam keyfiyyətli şə görülür. Yəni bu döşəmənin altı betondur. Laminatın da ucuzu deyil, bahalı laminatdır. Evin kombi xətləri tam şəkildə atılıb kombe çıxışları verilib və qonaq otağında 3 ədəd pəncərəsi var. O hissə də kondisioner üçün yer nəzərdə tutulub. Gördüyünüz kimi gizli işıqlar da qoyulub. Yekun maşınma istəyidir. Saylı günlərə təhfilidir. Qiyməti ilin sonunda dəyiləcək. Və ən əsas bir dənə məqam vurğulayım ki, evin qapıları xüsusi sifarişlə düzəldən qapıdır. Yəni üzü də maşın qraskasıdır. Gəldiniz. Şuradır. Kim şit, pləkən betondur, pləkən beton üstü tam mərmərlə yığılınıb. 1-ci mərtəbədə də keçirəm sizlərə böyük bir mətbəxi var. Onu göstərim. Belə bir mətbəxdir. Tam geniş, şıxlı. Mətbəxi 4,5-ın 4-dədir. Bəlkə də 5 olar. İstifoldu döşəmə. Mətbəxın yeridir, mebelin yeridir. Böyük pəncərəyənədir. Burda pərdəliklərin yeridir. Burda gizli işıqlar olacaq. Tam gözəl bir evdir. Tam keyfiyyətlə tikilmiş, ən əsası da əsas yolə yaxındır, qurtuş kompleksinə yaxındır. Tam şəraitli bir yerdir. Və burada da evin birinci mərtəbəyə məxsus olan yataq otağıdır. Yataq otağı da ümumi hesablan 17-18 kvadrat yaxındır. Və belə böyük yataq otağıdır. Derhun arxası bu hissəyə düşür. Evin bütün pəncərləri açıq fantastik otaqdır. Burda hamam otağıdır. Ən kiçisi yataq, hamam otağı budur. Ən böyüyü yuxarı ikinci mərtəbədədir. Və qonaq bu evin giriş qapısı da çox gözəl, geniş, işıqlıdır, şüşəlidir. Qalıx ikinci mərtəbədə olan şəraiti göstərmək istəyirəm. İkinci mərtəbə qaldımışı, hazırda dəhlizin özünün ayrıca pəncərəsi var. İkinci mərtəbədə bizdə yataq otaqlarıdır. Və bir daha böyük hamam otağı, var. ilk o hamam otağını göstərim sizlərə. Tam böyük bir hamam otağıdır, böyük bir həcmdədir. Yəni bu hamamda olan ştiri, təqdim edərim sizə. Bura ayrıca şüşəli bir giriş qoyulacaq. Fər keçək, burada ilk yataq otağını göstərim, yuxarı mərtəbəyə aid olan. Ev ümumi 6 otaqdan ibarətdir. Yəni bu evin 5 ədəd yataq otağı var. Bu həyət evini kreditlə kreditə, yəni ipoteka nə əldə edə bilərsiniz, amma ipotekası hazır olan müştərilər müraciət edə bilər. Belə geniş bir yataq otağıdır. Yataq otağı ümumi sahə ilə 23-22 kvadrat yaxındır. Bir var, ki, də məkanlara vurğulayıram ki, çox bahalı divar kağızları vurulub. Pəncərə də gördüyünüz kimi şəbəkə ilə işlənilib. Burda bizim balkondur, yəni eyvamımız var şəhərə baxır. Amma belə. Və ən əsası odur ki, yaxınlığında da birbaşa marşrut var. Şəhərə, Əzəm metrosuna gedən. Və bu yataq otağında son göstərəcəyim yer tavan hissəsidir. Gizli şkullar var. Orada kondisioner üçün yer nəzərdə tutulub. Keçirəm digər yataq otağını göstərim. Yataq otağının sayı çoxdur. Və bu da evin digər yataq otağıdır. Bir daha təşəkkür edim ki Evdə yekun tamamlanma işləri gedir. Bu yataq otağı 3 pəncərə iləndi. Tam fərqli divar kağızları sözün həqiqi mənasını göz oxşuyur. Yəni baxdıqca insana sövürür. Döşəmə də laminatdır. İkinci mərtəbədə də bu mərtəbənin döşəmənin altıdır, betondur, monolitdir. Və burada keçin istərə digər yataq otağını göstərim. Yataq otağını demək olar ki, yekun oluruq göstərməkdə. Bu da digər yataq otağıdır. Yataq dəsti rahat şəkildə yerləşəcək. Şkafı da yeri qalır. Və keçirəm sonuncu yataq otağını göstərim. Bu evin qiyməti start olur, yəni ilkin olaraq 160.000 manata deyilir Masazır qəsəbəsində. Qurtuluş kompleksinə yaxın bir yerdə yerləşir. Əsas prospekt yolundan ümummarası 100 metrdir. Asfalt küçədə yerləşir, 3 sotdadır, 6 otaq, çöldən çölə 260 kvadrat olan bir evdir qiyməti də 160 min manatdır. İpoteka ilə də dedilərsiz, heç bir problem yoxdur. Sadəcə ipoteka sığoru olan müştəri müraciət edə bilər. Sona qədər izlədiyiniz üçün təşəkkür edirəm. YouTube və Instagram kanalımıza da abunə olmalı unutmayın.